Herkese salam dostlar, bu günlərim gördüyünüz kimi burada UC var. Yəni bu nə demək olur? Təbii ki də birinci satın almanın iadəsini götürəcəm. Daha sonra gələcəm bonus pas. Daha sonra ödül yolu. Ödül yolunu da axtarım tapım. Hə, ödül yolunu açacağıq dostlar. Görək necə bir şeylər verin, nə tər bir şeydir. Yəni puanlayacağıq da. Mesela birinci satın alma iadəsini alacağım. 220 UC olur 1000 UC. Hə, bir dənə UC yerinə baxın. 1001 UC nədən oldu? 1001 UC çox şeydir. Yəni əslində 1800 vurmaq istəyirdim. 1802 vuramadım. Yoxsa indi birinciyi siz ödül yolunu açım yoxsa bonus pası? Bonus pası olsa arxadayam 21-diyəm. Hə dostlar, 2 dəqiqə səsimi bağlı tutmaq zorunda oldum. Dostlar, ödül yolunu açaq. Görək necə bir şeylər var dostlar və açıram. Açıldı. Hə, dostlar, ödül yolumuz açıldı. Dostlar, birinci hamısını alıb basıram. Oy oy oy. Oha, çox şeydi dostlar. Daha sonra bir dənə destansımız artdı dostlar. 15 destansımız oldu. Yəni dostlar 32 qəşəng. Ama bir dənə şey verirsə, ay da, içinə oturacağım. Mən bunu demir deyim. Şöhrət, şöhrətdən 15 destansız abi. Yox ha. Nə idi bir yox verdi? Tam başa düşmədim. Hə dostlar, ödül yolu, hə burada nəsə verdi. Dostlar, hələ burada nəsə açmağa da verəcəkdi. Orada nə? 3 dənə verir. Ay, 3 dənə verdiyim şeyin içinə quşlasınlar. Satın alma iadəsini aldım. Dostlar, 405 UC-də bonus basalar. Qalır 40 UC falan qalır. Ayda, görevlərdən irəliləmək olsa zor olardı. Dostlar, bunu da hamısını açanmayadım. Bonus. Qəşəng. Bunu alıram, çünki bu məhz nəsə çox gözəl göründü. Ayda, o tapanca olsa mən bu gün eləyəcəm, alın. Bunu çox qəşəng. Nə qaracaqdım mən? Hə, buradan nəsə verməlidir. Deyənə bura gələcəm, hə. Bax, dostlar, bunu verir. Boya mənə çox lazım idi. Ayda, internet nəsə oldu? Telefon kastı nə oldu, tam bilmirəm. Elə bilim 80 verdi ya. Sonra quşanarıq o. Var civanesi bu heç. Hey, çıxdı tay nə olar? Ay, bu nə qədər? Çıx, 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 çıx. Hə. Dostlar, buradan bax, karakterlərimizi görsəydim nə verdi? Necə bir şeylər verdi? Onlar görsəydim. Hayda, yarım saata açıldı nəsə. İnternetdən oldu yoxsa MC azaldı? Hayda, bu niyə belə oldu? Deyəm bir dənə dostlar. Söz eləyib təzədən. Ey, salam. Bir dənə təzədən dostlar giriş elədi. Telefon nəsə kastı. Buranı hızlandıra bilsəm, hızlandıracağam. Sonra adı neydi? Bizə təkli-təkli verəcək. Onlardan açacağıq. Yəni təklilərdən vuracaq eləyəcəyik. Yəni qəşəng olacaq da. Video axırı boş getməyəcək də. Bu gündən full yəni dolma da. Dostlar, bir də takip edənlərdən, like atanlardan, yorum aydısını yazanlardan bir nəfərə yeni sezon 25 günə bir dənə Royal Pass hədiyyə eləyəcəyəm. Yəni bildiniz də kimlər özəldir. Bir də TikTokda səhifələrim hamısı bloka gedib. Yəni bir nəfər mənə TikTok hesab versə çox qəşəng olar. Bir dənə əgər kim də var, kim verə bilərsə 500 takipdən yuxarı bir dənə yorumları yazar nömrəsini ona əlaqə saxlayaram. Haydi tez gir. Dostlar, videoya takip atmaqla, like atmağı heç kimsə yadından çıxarmasın. Yəni videoya əziyyət çox çəkirəm. Video editləmək zatı çox çəkirəm əziyyət. Bir dənə sadəcə takip eləmək, like etmək lazımdır. Bir də dostlar, TikTokda UCL odalar olur. Ona görə də çoxları bloka atır. Yəni qazanmayanlar. Onun yüzündən 2 dəfə açdım. 2 dənə hesabın ikisinə vurdular da bu gün. Fikirləş canlı yayında nə qədər adam var idi, hamısı blok atdılar. Hə dostlar, 56 UC'miz qaldı. Mən nə edəcəkdim? O, koleksiyon ödüllər verdi. O, buradan bir dənə emblem verəcək mənə. Bir dənə emblemə heç nə olmur. Verəcəm çox aldım da. Dostlar, indi bax, buradan bizə ödül yox, heç. Ayda, ödül yox, səhv girdi. Mən bura girməli deyildim. Bura nəsə verir? Yox. Ki dostlar, giririk bura. Buradansa bizə açmaq üçün hədiyyələr verəcək. Bu yox. Verməliydi axı. Hədiyyə nə buradan verir. Görün buraxdan o verir. Sizsə bundan açın yoxsa ondan. Aa, 138 oldu. Yəni burada 150 nəsə var. Yəni o heç istəmirəm. Aa, bax burada bunu alacağam. Mütləq almalıyam yəni. Ya bundan nə elədi? 10 dənə. 5-in bundan açın. Yəni burada da eyni şeydir. Yoxsa 10 dənə bundan aç, 5 dənə bundan, 5 dənə ondan açsam. Mən hiləmi eləyəcəm. Görüm bir dənə distans verər. Biraz bilirsən. Bir dənə distansımız var. Xeyirli uğurlu olsun. Bir dənə distansa baxın. 3 dəfə. 4. Haydi koçum. Bir dənə normal şey vermədi. İndi buradan. 1. Bura əlbim. Bir dənə o keçmə var idi. Bir dənə o eləyəcəm tutuyor. Bir dənə. Hər verərsən. Bir dənə zibil vermədi. Quran haqqı. 146 oldu. Mən bilən burada 150-yə nəsə verirdi axı. Hə, 150-yə bu sopan verirdi. Sopanı istəmirəm, çünki çoxu deyirdi nadiri. İndi onsuz nadirliyi gedər. 146-dır və dostlar, yeni silahımız xeyirli, uğurlu olsun. Mənə bunu da aldıq. Qəşəng oldu axı. Bu filləmə çox qəşəng oldu. Başqa da mən bilən alınacaq heç bir şey yoxdur. Bunlar heç onsuz almaram, olsa da olmasa da. Yığıb buradan hesab elədim, amma yəni zırtdı olar. Mən bir dənə göz bandı istəyirəm. Ola ki. Heç sənətdən. Bura heç, bura heç. Nə qaldı açmadığımız? Bax, bunu açdım. Bu onsuz da 30 eləyəndə bir dənə bu onsuz görmüşsünüz olsa belə bir şeydir. Yəni görməyənlər də özü girib baxacaqlar. Sonra bu maşındakı ölüm duyurusu. Ən yaxşısı elə bunun 3 ölüm duyurusu olan səviyyəsi. Onu çox qəşəng olur. Yoxsa indi paltarlarımızı geyinib baxaq. Yoxsa ödül yolundan verilən bu çox gözəldir. Sonra bonus faz. O qəşəng daha sənə. O sumkana uyumuna baxım bir dənə. Çox gözəldir axı. Sonra ödül yolundan verən şeydir. Aa, bunun şeyi məndə var idi məncə. Olmalıdır yəni. Yəni belə qaçırır qabağa. Heç vəzi bil. Yəni bu nədir? Yox, bu 4 idi. Bu nə tər şeydir? Bu şeydən verdi. Aa, bax bu ödül yoluncudur. Sonra nə verdi buradan? Bunu verdi də mən bilən. Hə, bunu verdi dostlar. Bu da qəşəngdir. Öz ki var. Sonra maşınlara keçək. Sedandan verdi dostlar. Bunu da alaq bura. Qəşəng şeydir. Dostlar sonra belə bir bomba vermədi. Aa. Hə, bunu verdi dostlar. Qəşəng şeydir. Diyan, buradan yox, bir dənə o verib. Sonra başqa tapanca verdi. Nə tapanca görmədim axı. Hə, şey, bunu verdi deyənə. Aldıq yəni. Elə bu qalsın məndə, bax, əlimdə bu qalar. Deyəm nə o dostlar, görün necə bu olacaq. Sonra bunları da açmaq var hələ. Bax, populyarlık dostlar kim istəsə ataram, yəni mənim üçün fərqi yoxdur. Takipçilərimizdən bir nəfər ataram. Baxın dostlar, görün necə olacaq. Belə. Hə dostlar, bu belə. Arxasına da şey qoyum da, deyəm. Araba, sedan. Hə, bax bunu qoyun. Ay, heç vəzi belə. Orada niyə olmursan? Oh my god. Çox qəşəng oldu. Sonra başqa bunları sonra eləyərəm. Hə, indi bunun hərəkətini eləyə bilərəm. Görüm necə olacaq. Hərəkət hanı? Burada qoyum bura axı bir yerə. Aa, dolub ki bura. Deyən Allah, hanı? O, qəşəng oldu. Sən öl, qəşəng oldu. Bu heç, bu heç. Burada da saxlayayım. Nokta. Sonra dostlar, bu setdəki bu idi. Başqa heç nə yox idi mən bilən. Sonra belə bir hərəkət var idi. Sumkası, hə, indi yadıma gəldi. Sumkası. Başlığı da var idi. Deyən, bunun başlığı. Bu da bunun başlığı. Sonra sumka vermədi. Budur, yox. Hə, sumka verməyib. Hə, zamandır. Deyəsən sumka oldu. Tam bilmədiyim. Aa, bax, belə oynamaq olar ha, Quran haqqı çox qəşəng görünər. Mən silahı dəyişdirəcəm. Silah, ən yaxşı silah yox. Silah kapatacağam. Hə, dostlar, silah qaxılayıram. Silah götürmürəm. Ay, belə, silah götürmə də dedin. Hepsi belə. Sonra nə qalacaqdı? Və atölye 5 oldu. 5 dənə oldu da yəni məndə. Sonra bunu almaq çox asan olacaq mənim üçün. Bunlar da ki, mənim ağzımı xarab edir. Sonra başqa nə var idi? Başqa, hə, yadıma gəldi. Mən deyirəm, bax, nəsə eləməliydim axı. 46 dənə heç. Bunlar da heç. Qutular açaq dostlar. Aa, bax buradan bunu götürüyorum. Yox, bunu götürürəm. Bu çox qəşəng qoplardı. Xoşuma gəldi. Buradan şalvar götürüm bəlkə. Yox, yox. Yaraşmayacaq ona görə. Buradan amma elə yeyəcəm, şalvar götürəm. Aa, burada da zibil kimidir axı. Bir işin içinə ha. Koleksiyonum artdı, amma yenə yaxşı oldu. Koleksiyonumun artmağı çox qəşəng oldu. Koy, burada nə var? Heç nə yoxdur. Yəni şey göstərir. Oo, qəşəng populyarlık yığ da 11. Bir 4000 nə qədər burada var. Biraz da burada var. Dostlar, ev ki, mən yaxınlarda neçə günsə əvvəl loxlar nəyi var. Mənə dedilər ki, sən mən populyarlığın nə ki var, hamısını at, mən isə yığacaqsan. Getdim, atdım, qaqaş mənə bir soxmaq yoxdur. Quran and olsun, nə var loxlarda mənə. Şalvar olsa belə olar. Ayda, gərək bunu almazdım ya, bunun yerinə başqa şey alayım. Çox mındar görünür. Şalvar ən bəyəndiyim olan içində bu oldu. O, çox qəşəng görünür axı. Yəni çantaları bağlayayım. Silahları göstərmə. Araçları göstər, başlıqları kapat. Sırt çantasında daha sonra heç nə. Bax, qəşəng olmalı ki, dostlar. Belə çox qəşəng oldu. Dostlar, videomuz bu qədər idi. Video bəyəndinizsə, like atıp takip atmaq yadınızdan çıxmasın. Bir də dostlar, populyarlığınız varsa mənə atmağı heç kim yadından çıxarmasın. 52 19 06 49 22. Yaddan çıxarmayın dostlar popları. Sağ olun dostlar, özünüzə yaxşı baxın.